Merhaba salam dostlar, mən Tahir. Bugün sizlərlə birlikdə gülməli zarafatların birinci bölümünü çəkirik. Əgər bu videoya 10 like gələrsə, bu gülməli zarafatlar bölümünün ikinci bölümünü çəkəcəyik. Dostlar, həm də yanında Ələsxər Hüseynli var. Alqışlarınıza Ələsxər Hüseynli gəlsin. Hamınıza salam dostlar. Neçə aradan sonra yenidən bir videodayam. İndi gülməli zarafatlar videosuna keçək. Hə dostlar, indi keçək zarafatlara. Dostlar, yeni bir qaydamız da var. Bu qaydamız da budur ki, gülən adamın qarnına jaketi çıxartmaq şərti ilə alt koftanın üstündən bundan belə vururuq. Bəli dostlar, indi isə oyunumuza keçirik. Başlayalım. Mən birinci koyuyla görəkiniz kim başlayır? Ciciko. Mən birinci başlayıram. Verim sualımı. Bir adam binanın başına çıxıb intihar eləmək istəyir. Sonra isə yoldan biri keçib, adam özünü atmayıb. Yoldan kim keçib? Kim keçib? Yoldan vaz keçib. Vazgeçtiler. Yoldan vazgeçtiler. Vay. Şöyle de oturmam mı? Ha. Teşekkür ederim. Ben dostlar, indi isə o birisi zarafatımız. Yusuf Miri nəşe çəkəndə Roya'ya nə deyir? Nə deyir? Gərəsən səndən neçə dənə deyir? Kapam sana şarjör deyir. Çox gülməyə gəlir. Gülən mənim sana zəhər. O yüzü bunu tutturmak. Ha, pilotlar niye havada gıybet edirlər? Niye? Yerin qulağı olduğu için. Tüşünüp bana yiye yiye adam öldüren qatilə nə deyirlər? Nə deyirlər? Muzlu qatil. Güldü. Ayda bir sıfır. Oradan mermini getirin. İndi koftanı biraz kaldır. Galiba. Oy. Bəli dostlar, indi aha. Mustafa Denizli dənizə düşmüş. Onu kim çıxarmış? Kim çıxarmış? Mustafa Sandal. Hə, sandalı ilə çıxar. Fransızlar qaz buraxmağa nə deyir? Nə deyir? Löpürt. Ay, zəmin. Güldüm. Getdikcə Maykaya keçmişim. Yo, Maykaya yox, hə? Bəli dostlar, telefonu çək. Oy! Adam ışırağı durdu ya, elə bilmək üzrəyir. Aha, boşluqdakı filə nə deyirlər? Nə? Boşluqdakı filə nə deyirlər? Nə deyirlər? Fill in the blanks. Fill in the blanks. İngilizce dili bilmirəm mən. Güldün! Qalx ayağa. Aç qarnını. Sən sağ ol. Yox, yox, heç şey yoxdur. Güldü mü? Güldü. Aç qarnını. Heç şey yoxdur. Sənin heç şey yoxdur. Yaxşı. Bir adam çox acı yiyərsə, yaman ikinci tərəfə hara olar? Hara olar? Ağzı. Bir qadın yaşlananda nə edər? Nə edər? Qurulanır. Başqa nə var acaq? Qurulanacaq. Kartoşkanın erkeğine ne deyilir? Ne? Kartoşkanın erkeğine ne deyilir? Ne deyilir? Kartoş. Ne var elinde bunda? En süratli rəqəm hansıdır? Hansı? 10. Çünkü onun arabası var.
Özünüz zarafatıma güldü. Özünüz zarafatı, hiç durdurmayın. Öz zarafatıma da gülənməzsən. Yaxşı da, ya. Yaxşı. İndi getirik digər zarafatımıza. Zarafatım hanı mənim zarafatım? Çox bilmiş dərzi neynir? Neynir? Hər şeyi tikişin tapır. Nədir? Hər şeyi tikişin tapır. Hər şeyi tikişin tapır. Qarda gəzən adama nə deyirlər? Nə deyirlər? Qarabasan. Onu bilir. Meyvələr əsəbləşəndə bir-birini necə söylər? Necə əbrə möhkəm edir, bəlkə səsə işləyirlər. Meyvələr əsəbləşəndə bir-birini necə söylər? Necə? Sənin sortunu! Alma bıçağa nə deyib? Nə deyib? Soyma, utanıram. Yavra. Bu da silahlar yoxa çıxdı. Orada. Özüm görsəm biri mən. Orada. Bu nədə? Belə də görsəm biri. Bunu biraz arxıya çəkək, arxıya, arxıya. Onun arabası var. O, bir sürü yağıltığına düşdü. Götürüb. Götürdün. Aaa! Gidiyor musun? Aha. Aslıya kaldı. Aaa! Bir-bir de hala işte dostlar. Yo, 2000. Bir-bir. Sen 2000. 2000 harada oldun? 2 defa cümle sen. 2 defa cümle. Deyim ben sulara. He, 2 defa. 2 defa cümledim. He, ayıttı. Digər zarafatım deyindi. Mədə üç bacı dolmasına əsəbləşəndə. Nə deyir? Mədə üç bacı dolmasına əsəbləşəndə nə deyir? Bir qardaşın alın. Bir-bir gəlin. Nə? Bir-bir gəlin. Heç kimlərinə şey yox idi orada. Kimya dərsi qaldırılacaq. Dərən nə üçün? Nə üçün? Kim olduğu tapılır. Kimya. Polis və DJ-in ortaq işlətdiyi söz nədir? Nədir? Əlləri görmürəm. Oy, əlləri görmürəm, nə deyək? Mənim zarafatlarım bitdi. İndi mən bir dənə verim, mənim üçün bir dənəsi qaldı. Sizin evə qaz gəlir. Dən, hə, nə olub? Hə, nə olub? Qapını aç, indi ördəklər gəlir. Çıldı, çıldı. Ne bura? Yatı bura. Ne bura? Aa! Psiyo. Dostlar, 2-2 kaldık beraber. 2-2. Diğer videomuzda görüşürüz. Sağ olun, salamat kalın.